Para mı? Evet, yaxşı da deyən sən de o vaxtı. Para, ya. Para vaxtıdır. Para tapışmaları. Orada 5 bazıları var ha. Mənim ayakkabılarım orada soyundu. Məsələn, sizin ayakkabılarınızı. Semka necə öz boxşu ritlərində? Ayakkabılarımı ara aparım. Aaa. Bu kız dedi ki bunu de. Aaa tapıskam. Çırıp tapıskamı. Aa bu ne dağılı tuşumu buraları bu idi. Ay üstüme gel. Semka koyma. Vay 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 vay. Tapıskam zırıq zırıq oldu. Vəhşid də. Geç kurban olun mənə yaxın gəlmə. Sən də xahiş edirəm artıq tərəfdə. Semka, uy tapıskam bütün sudu. Yalıyıb ey tapıskamı. Qırıb ey qaşınıza. Doğru tökülür buralar. Buna bax ay qız. Cındırın çıxardı be tapıçkamı. Ölür ha. Yaxşı fikirdir. Sağ ol. Ona bir tane tapıçı kaldırım gözü. Bu nedir? Bu ne hərəkət ki? Uşağımı götürdü getdi. Ay qurban olum canım. Bak kopya seni kapıya fikir ver. İbinə. Kaç yerim üstüme gel. Maşan sarı.